Təşkilatının hesabatına görə avtoqazada ölənlərin 20%-dən çoxu məhz avtomobillərdə olan yararsız ehtiyat hissələrin uçmasından olur. Yəni keyfiyyətsiz ehtiyat hissələrin uçmasından olur. Bizə nəzər alsaq ki, Azərbaycan da dünyanın bir hissəsidir. Onda bu həmin 20%-dən bizə də müəyyən bir faiz düşür. Bakı şəhər üzərində qeydalı hadisələrin təxminən 4%-ə yaxını belə deyək, avtomobillərin texniki cəhətdən nasazlığı ilə ehtiyat hissələri necə gəlir satılır? Onların satışı üçün konkret olaraq proses mövcuddur və bu prosesin mənbəyi nə var? Ehtiyat hissələrini satış ilə məşğul olan şəxslər var ki, onlar çox aşağı keyfiyyətdə olan ödəmələr ehtiyat hissələrini bazara gətirirlər və bunu məbləğləmə üçün istehlakçılar var ki, sürücülər var ki, məsələn, ehtiyat hissələrini istifadə edirlər. Keyfiyyətsiz avtomobil detalı satan və ya bunu təqdim edənlərdən baş verən yol qəzalarının müəyyən faizində rol oynayırlar. Deməli, məsuliyyət məsələsi və qaydalar məsələsi önə çıxır. Əşad mənimlə razıyam. Çünki satılan hər bir avtomobil detallar sertifikat verilir. Və həmin sertifikata əsasən də detallar satılır. Amma nə zaman ki, satıcıya gəlib desən ki, sənin mənə satdığın detal yararsızdır və yaxud da ki, ümumiyyətlə avtomobilin bütün sınırlama cavab vermir, onda bəs necə olacaq? Məsələn, bir əmmasıdır. Məsələn, zəmanət məsələsində avtomobil ustası və ya batıq təmir xidməti asanlıqla yararsız, ucuz detal satdığını deməyəcək, hətta bəhanələr də axtaracaq. Hər hansı bir başqa bir problem yaşanarsa, usta çox asanlıqla onu digər ehtiyat hissələrinin üzərində və ya hər hansı bir digər basas hissələrlə bağlı olur. Yəni, qələt rəqlərmə istənilən adı yerə də bütün o günah da deyər, məsuliyyət deyək, məsələt deyək, yerə də qalmış sürücülürsə. Avtomobil ustaları və ya avtotəmir məsələləri isə keyfiyyətsiz avtomobil detalı məsələsində sürücüləri günahlandırır. Keyfiyyətsiz